Bakı-Qazax magistralının Göranboy rayon ərazisindən keçən hissəsində mikroavtobus aşıb. Yol nəqliyyat hadisəsi zamanı ölən və bir neçə xəsarət alan var. Yaralılar təcili tibbi yardım maşını ilə Gəncə şəhərində yerləşən xəstəxanaların birinə aparılıb. Dünyasını dəyişənlər Nərgiz Mahmudova, Lətif Şahverdiyev və Rəna Həsənovadır. Lətif Şahverdiyev və Rəna Həsənova qəzadan sonra Gəncədəki xəstəxanada vəfat edib. Əlavə edək ki, hadisə nəticəsində xəsarət alan şəxslərin də kimliyi məlum olub. Qeyd edək ki, mikroavtobusun sərnişinləri Şəmkirdə təsərrüfat sahəsində çalışan fəhlələr olub. Onlar Yevlaxa qayıdan zaman qəzaya uğrayıblar.